Ne oldu Hakikaten. mövrümüz bugün dedi. Bugünkü mövzumuz insanlarda çiçeklenme korkusu, sosyal psikoloji. İnsanlarda farklanma korkusu. Ben. Ya farklanma diye korkulu şey oluyor. Mesela insan bir uşak yaxşı okuyorsa, farklanırsa başkalarından neye göre korkmamalıdır belə farklandığına göre. Ama korkusu deyince onu nəzərdə tutmuram. Məsəl üçün deyən ki, bir tane sınıf otağıdır. Müəllimə, nə baxsa, misal üçün, bir sual verəndə, heç kim başa düşmüyüb dərsə, amma bir uşaq heç kim başa düşmüyüb və hamı daxil, heç kim, yəni, fərqlənib bu sualı vermək istəmir də. Ham fikirləşir ki, yəni, birdən mənim haqqımda fikirləşərlər ki, mən savadsızam, ya mənə gülərlər, lağ eləyərlər. Yaxud hamının qəbullandığı bir şey insanlar etiraz eləməkdən ya da etiraz edən ilk insan olmaqdan qorxurlar. Bunu nəzərdə tuturam. Ki belə deyim, mən bəzi suallar verim, mənim üçün maraqlıdır ki, sən 9-cu sinif şagirdi. Neçə yaşın var sənin? 15 yaşım var. Sən 15 yaşlı bir insan, istər qız olsun, istər oğlan olsun, müəyyən situasiyada necə reaksiya göstərir, bunun səbəblərini öyrənmək istəyirəm. Ona görə sənə müəyyən suallar verəcəyəm. Düşün, suallarımı obyektiv, səmimi cavab verməyə çalış. Hətta o cavablar sən öz gözündə bu sənə təbii ki, elə gələcək. Alçatsa da, aşağılasa da, incitsə də daxilən fikirlər doğrularıdır. Olur mu? Olur. Yəni. Olub mu ki, sinifdə müəllim dərs deyir, nə istəyirsən, bir misali riyaziyyatdan bir misali zehirləyir. Qutarandan sonra sənə heç bir şey aydın olmur, amma müəllim soruşanda ki, ya uşaqlar aydın oldu mu, kimin sualı var? Sənə aydın olmaya, sən müəllimə sual verməyəsən. Belə bir şey olub-olmayıb sənə həyatında? Əslində elə bir şey olmayıb, çünki həm məktəbdə, həm də hazırlıqda həmişə ən çox lağı qoyular, ən çox sual da verən uşaq mən olmuşam. Düzə elə vaxtlar olurdu ki, uşaqlar mənə lağı qoyurdular ki, bunu başa düşmədim, bunu bilmədim. Amma həmişə ortaya atılan, sualı verən mən olurdum. Ya da elə olurdu ki, birinci sağımdan, solumdan soruşurdum ki, siz başa düşdünüz. Onların bilmədiyindən əmin olandan sonra soruşurdum ki, yəni də. Onlar başa düşüblər, problem yoxdur. Deməli, əvvəl soruşurdu ki, başqaları başa düşüb yoxsa yox, ondan sonra da. Bəli, onu, bəli. Onu niyə soruşurdun ki? Çünki, yəni, çünki hamının içində, yəni, bəlkə də ancaq bu mənim yaşlılarım aiddə bir gülük şəziyyəti düşmək qorxusu olurdu. Ona görə birinci soruşursam, onlar da başa düşməyibsə də bəli problem yoxdur da. Yəni, problem səndə deyil. O gülük vəziyyətə düşməyə mi, başa düşməyəmi? Sual vermək adamı niyə gülük vəziyyətə salır ki? Məsələn, deyək ki, müəllim soruşur ki, başa düşdünüz yoxsa yox, aydın oldu mu, kimin nə sualı var? Mən durum sual verəcə müəllim, məsələn, o mən başa düşmədim, onu təkrar deyim. Burada gülməli nə var ki, mən gülün sala düşəm? Yox, sən fikirləşirsən ki, elə bil ki, məsəl üçün, sinifdə 30 dənə uşaq varsa, ya da olduğun qrupda, məsəl üçün, 10 dənə uşaq varsa, bunların hamısı başa düşüb, bir dənə mən başa düşməmişəmsə, onda insanlar mənim haqqımda fikirləşə bilər ki, mən savadsızam, yaxud... Hə, o mənada, yəni, narahat olursan, eləmi? Yəni, məncə, bu da bir fərqlənməkdir də, hamı 5-3 nəsə sual verir. Amma sən də bir dəbəmişsən, ha, deməli, gülüş vəziyyətində dediyin kimi düşməmək üçün əvvəl sağda soldan soruşursan, əmin olursan ki, hamı sən gündədir, ondan sonra sual versək, sənə heç gülməsinlər. Ağıllı, bu ağıllı metod, amma bunu bilmirdim. Bunu da sənə öyrəndim, halal olsun. Deməli, ikinci bir sual verim sənə. Bir. Bax, yolda gedirsən, görürsən ki, sən bir it bir uşağın üstünə hücum eləyib, onu qorxudur, qapır, neynir. Və yaxud da yolda getdiyin yerdə görürsən, bir uşaq suda boğulur, çayda boğulur, su aparır. O halda sən nə hiss eləyirsən, necə davranırsan? Bir də ikinci bir şey deyə, həmin hadisələr zamanı sən tək deyilsən, səndən başqa da adamlar var. Onda sən necə hərəkət eləyirsən? Birinci halda, məsələn, sən təksən, görürsən ki, bir uşaq qapır, nə bilim, uşaq suda boğulur, bir evə yanğın düşüb, tüstü çıxır. Onda sən necə hərəkət edirsən? Tamam. Deməli, əgər ətrafımda başqa insan yoxdursa ki, mənim ümid gözləyəcəyim ki, yəni də o eləyə bilər, ya başqa sərəsini yardım çağıra biləcəyim başqa bir insan yoxdursa, məsuliyyət üstəyiz mənim üstümə düşdüyü üçün, o dəqiqə yəni istəyərəm, gedim, misal üçün, suda boğulan uşağı xilas edeyim, yardım çağırdım, ya da o iç dalınca qaçan uşağı
Qucağıma alım, qucaqlayım. Yəni, nə seyirəm də, çünki məsuliyyət üstəniz mənim üstümdədir. Mənim bu mümkün gözləyə biləcəyim, başqa işim yoxdur. İndi başqa adamlar olanda necə? Sənin o əvvəlki kimi hərəkətində bir fərq olacaq, olmayacaq. Amma sən Düşünürüm. mi? Çiçin. Düşünürüm, halımı da belədir. İndi fikirləşirsən ki, məsəl üçün, məndən bağlı başqa böyüklər var, ya məndən daha yaxşı üzənlər var, mən suya girəcəm, uşaq dartı birdən məni də boğdu, mən neyin yiyəcəm və s. Gözləyirsən, amma görsəm ki, təbii ki, ta heç kimdən reaksiya yoxdur. Biraz gözləyərəm də, heç kimdən reaksiya yoxdur, ondan yenə məcburəm. Və mən düşünürəm ki, məcbur hamı da belədir. İndi bir şey deyim mən, o sən tək olanda uşaq deyir boğulur. Sən tək olanda və başqa adamların bir yerdə olanda o uşağa kömək hansı da daha tez çatar səncə? Sən tək Əlbəttə, olsa başqa adamların bir yerdə olanda? tək olduğum vaxt, çünki ümid gözləyə biləcəyim ki, başqası kömək eləyə bilər deyəcəyim birisi yoxdur da. Yəni, məsuliyyət sayılır mənim üstümdədir. Mən kimisə gözləyə biləcəyim bir insan yoxdur da, belə deyim. Ama adamda çok olanda deyirsən, çok maraqlı şeydir ya kızım. Deməli, sən tək olanda suda batan adamın xilas olma ehtimalı daha çoxdur. Nəinki adam çok olanda. Bəli. Bunu da başa düşmüyorlar. Çok maraqlı değil bu. Çünki adamlar çox Bu deməli olanda adama qəribə gəlir. Elə deyil, adama qəribə gəlir ki, bax hələ, adam tək olanda suda boğulan daha tez xilas eləmək mümkündür. Nəinki adam çox olanda. Bunun səbəbi nədir? Çünki adam çox olanda məsuliyyət bölünür. Və yəni, misal üçün, mən deyə bilərəm ki, sonradan ki, kimsə məni günahlandıranda niyə qorumadın, sadəcə uşaq olur, deyə bilərəm ki, mən uşaq idi, burada bu boyda insan vardı, ya da mən özümü yaxşı bilmirdim, burada bu qədər insan var idi. Onlar niyə eləmədilər də, məndən daha yaxşı yüzən var, məndən böyük olan var, niyə onlar eləmədilər deyə bilərəm, yəni məsuliyyət bölünür. Amma tək olduğum Hakim. vaxt məsuliyyət 100% mənim üstümdədir deyə. Və Mən, o zaman burada önəmlidir. Demək belə çıxır ki, adam çox olanda bir-birini gözlədiyinə görə vaxt keçir da ki, bəlkə məndən başqa olanlar hoppandılar, xilas elədilər, sən deyəcək məndən yaxşı üzvan var. Elə bu şeyə düşünənə qədər, başqasını gözlənənə qədər işdən keçir. Hətta ola bilsin ki, 10 nəfər, 100 adam olsa da çox adam olsa, o suda boğulan uşaq daha tez boğulub öləcək, nəinki sən tək olanda. Belə çıxır da. yani. O da həyatın bir şeyidir, ziddiyyətidir belə. Nə deyim mən? Çox maraqlıdır, çox maraqlıdır. Mən demə özümün həyatımda burada bir hadisə baş verir. Bu misal deyəcəm o sən deyənlərə. Və bizim yaşadığımız binanın qapısı sınıf dikaydı. Bu da qanun belədir də. İndi biz qaldığımız hamımız evlər bələdiyyə evləridir. Müqavilədə bizə qol çəkdiriblər ki, bir şey sınsa, deyilsə özünüz əldə vurmamalısınız. Bələdiyyə xəbər eləməlisiniz. Bələdiyyə gəlib onu qısa müddətdə o nöqsanlardan qaldıracaq. Yəni bizim binanın giriş darvazası kimsə qopardıbdır, neyini xarab olub bağlanmır. 2 aydır mən onu zəng eləyib ya mesajla bələdiyyəyə bildirməmişəm. Bilirsən niyə? Mən fikirləşirəm ki, binada bir 100 adam yaşayır da, burada bir nə qədər mənzil var. Şimdi bunlar özler İngilizlidir, benden de yaxşı bilirlər, neçə ildir burada yaşayırlar, qaydalarını bilirlər. Yəni onlar xəbər veriblər də. 2 aydan sonra görürüm ki, təmir olunmayıbdır. Bax ha. 2 aydan sonra görürüm ki, elə həmin qapı qalıb yerində. Elə belə bir prinsipə fikirləşdim, bunu yoxlayacağım, görürüm nə baş verib. Mənim yanaşmam doğrudur, yanlışdır. Düşdüm bütün birinci mərtəbədən, 11. mərtəbə qədər. Hamısından soruşmağa ki, siz qapının bağlı bələdiyyə xəbər vermişsiniz? Hamısının cavabı verirsən, nə oldu? Dedi, yox, mən verməmişəm. Yəqin ki, başqaları xəbər veribdi. Çox maraqlıdır. Gördüm, elə hamı mənim kimi düşünür. Məsuliyyətsizlik var. Deməli, çoxluq olanda adamlarda məsuliyyət hissi azalır. Niyə? Sən bunun səbəbini necə izah edə bilərsən? Bak, adam çox olanda niyə məsuliyyət hissi azalır? Məncə ona görədir ki, yəni bir problem olduğu vaxt heç cürətkar sən olmursan, deyirsən ki, cəhətləndə mən eləmədim, mənim başım çatladı, burada yüzlərə adam vardı, məsələn, onlar niyə eləmədi? Tək cürətkar olmadığı üçün, cürət də bölünür axı, məsuliyyət bölünür, o cürətkarlıq, suçluluq da bölünür deyə, insanda rahatlaşma olur deyə düşünürəm. Sən deyirsən ki, mən ingilis dilini yaxşı bilmirdim, burada bu boyda ingilislər var idi. Ya da kimsə də deyir ki, mən qocaydım, burada bu qədər cavanlar var idi.
Ya kimsə deyir ki, mən cavana mənim işim var, gücüm var, o hayda deyirəm, ona vaxtım yoxdur burada, yəni də bu qədər boş beçər adamlar var, bunlar niyə eləmir? Hələ bu formada yəqin ki, daşı birbirinin, topu birbirinin üstünə atar. Çok maraqlıdır. Bütün bu hadiseler, bu dediğim misallar ki var kızım. Bunlar hamısı bu psixoloji elmi tərəfindən öyrənilir. İnsanların davranışları ve onlardan da netice çıxarıb insanları, kütleleri, halkları idare edirlər. Sana başka bir misal deyəcəyim. Bir kazus kimi, sual kimi. Görürsən ki, bir ölkədə dövlət idarəsiliyindən hamı narazıdır. Bir nəfər də çıxır efirə, cəmaatı çağırır küçələrə ki, ay cəmaat, gəlin çıxaq, etiraz edək, neyləyək? Adam da küçəyə çıxmır. Çox maraqlıdır. Bak, hamı narazıdırsa, adamların çıxmamağın səbəbi nədir səncə? Hamının arazıdırsa adamların çıxmamağını. Təbii ki, o adamların hamısı ayrı-ayrı görsələr ki, hamı küçəyə çıxıb, bunlar da çıxarlar ayrı. Məncə insanlar ilk çıxan olmaqdan, yəni o məncə qorxuludur da, yəni ilk dəfə əgər ilk çıxan sənsənsə, ilk orada yəni gözə batan sənsənsə, bundan qorxarsan. Məncə amma da o ilk olmaqdan, gözə batan olmaqdan qorxur. Göze batan olmaktan korkur. Çok meraklı değil. Ben mantıkla eğer insan nedense narazıdırsa mütlaka o itirazını bildirmelidir da. Bir tane de ben müqayisə için değil, başa düşünmeye için deyim sana. Misal üçün, şimdi sen bir mənzildə yaşayırsan. Kimse sizin kapını bir dakika sındırıp narazı etse. Senin reaksiyon necə olacak? Neyin etsin sen? Necə yani kapını, evimizin kapısını yani döysem O kimse yanarsam. hücum edir, sen evi hücum edir. Sen de tersen evde. Hiç şey yoktu. Kimse hücum edir, sen neyin yazsın? Ne bileyim polisə zəng edərəm, anama zəng edərəm, ya ne bileyim dayıma zəng edərəm, kimsə zəng edərəm, haber verərəm. Hamısı zenginden ilə bağlıdır. Telefon işlemir. Ay, deyə biləcəm, hiç yok, hiç ne yok, aklıma hiç şey gəlmir. Bir şey yemez. Adam da sen ağlıma bir şey gelene kadar adam da vurdu sen kapı kırdı. Elinde bıçak, balta ne bileyim girdi içeriye. Sen neyin yazsın? Gizlenirim yəqin ki. He? Yəqin ki gizlenirim. Gizlənmədin. Ne bileyim da kaçarım ki qonşuları falan çağırmağa çalışarım. Eğer kaça bilmirəmsə, en Olur. azından səbəbini sorayım. Maraqlı gələr. Yani çünkü orada mən 15 yaşında bir tane uşağım. Balacayam. Və Kime deyirsən ki 15 uşağın barazıyım? Anlamadım. yox, onu demirəm. Yani yəqin ki gedərəm, çıxaram o bloka, qonşuları çağıraram. Bu imkanı yoktu. Ha, ona da imkanım İmkanı yoktu. Kapıdan girip adam elinde balta, bıçak, silah yanıp kabağında sana öldürmez. Sen neyin yazsın? Neyin emasın sen? yəqin onunla danışmağa çalışıyorsun. Sövbimi soruşmak istiyorsun. Valla bilmirəm. Ağlıma işe gelmir. Hələ həmin vəziyyətdə indi belə ağlıma işe gelmir. Həmin vəziyyətdə adamın əl ayağı bir-birinə dolaşar. Əminəm ki. Onda senin ağlı o gelene kadar sen düşünün sen öldürecek o. Sen öldün gittin gizin xeyre kalsın. Allah sana rahmet eylesin. Çok sağ ol. Ha. Benim Normal sağ ol. adam müdafiə olunmalıdır kızım. Normal adam görəndə ki ona hücum edirlər. Sən indi ona cavab tapa bilmirsən. Ama öyle bir real vəziyyət olsa, sən görsən ki kimsə sənə hücum elədi, sənə də hiç kömək heç yox, ata yox, ana yox, bacı qardaş yox, qonşular yox, telefon işləmir, neynəmir. Əlva ki, sən kül qabıdır, daşdır, dəb, taxtadır, nədir? Çırpa sonun başına, nə qaçıb mətbəxdən bıçaq götürəsən ki, özü müdafiə eləsən. Bu instinktiv olaraq belə olmalıdır, olacaq. Ama indi belə baxıram ki, sən ağlı müdafiə olunmaqdan başqa hər şey gəldi. Sən ağlı müdafiə olunmaq gəlmədi. Niyə? Çox maraqlıdır. Məncə onunla təbii ki, həmin situasiyada olsam dərsən demək istəyirdik olaraq dedik sonra nədən mən də qarşı nəsə eləməyə çalışıram da nəsə ataram, çırparam, nəsə edərəm. Amma indi belə oturub rahat rahat fikirləşdiyim vaxt o aklıma gelmiş. İndi belə hesab eləyək ki, şəxsən sənin mənzilinə yox, sənin o yaşadığın bina ki var, bütün binaya 50-60 adam hücum eləyib. Durdu binanın qabağında hücum eləyirlər. Daş atırlar, nə bilim, söyürlər, neynirlər. Onda sənin hərəkətin necə olacaq? Qurban baba, bilirəm çox məntiqsizdir və çox sərt bir şeydir. Özümü də çox belə anormal insan kimi göstərmək istəyirəm, amma yəni fikirləşirəm ki, bu boyda bir adı bu qədər insan var, yəni polisə zəng eləmək 15 yaşındakı bir uşağa mı qaldı deyə düşünərəm. Mən də sənin kimi düşünürəm. Mənim də 65 yaşım var idi, mən də sənin kimi düşünürəm ki,
Birinə doğuda adamların zat cavanları var, nə bilim, vəsir adamları var, qoru zorluları var, sağlamlı adamları var. Mənim nəyimə lazım, niyə mən çıxım? 65 yaşlı kişiyəm, çıxacaq, mənə bir böldürəcəklər. Yəqin indi qonşudakı Hüseyin Qılı çıxacaq da. Mən də elə sənin kimi düşünəcəyim, burada qeyri-adi bir şey yoxdur ki. Bu sualı niyə verirəm? Müxtəlif situasiyalarda eyni adamın göstərdiyi reaksiyanın səbəblərini mən istəyirəm. Sən nəmi gedə bir atabara, hava nəmi bir aydınlaşdıraq, sonra necə olur, nə baş verir? Misal üçün, adamlar əgər narazıdırlarsa, sən bayaq dedin ki, mənim evimə hüzum ediblərsə, mən müdafiə olunacağım da. Yazan geləcəm ki, məsələ, ya qonşuları atak, qışqıracağım üçün, nəsə eləyəcəyəm, mütləq nəsə hərəkət eləyəcəyəm. Sonda ağlıma gəldi ki, bunların hamısı olmasa da, qonşudan kömək, nə bilim, telefondan zəhinlərinə, axıda özüm müdafiə edəcəyəm. Mən dişləyəcəm dişimlə, dırnağımla, mənə imkan vermədirək adam öldürsün məni. Düzdür mü? Bir də var, sən elə həmin adamsan, bu dəfə təhlükə fərdi deyil, şəxsən sənə yönəlməyib. Bütün bilinə yönəlib. Onda ama deyirsən ki, yox, mən evdən çıxmayacaq, gözləyəcək. Bəli. Niyə? Eyni adamsan, bax, nəyə görə elə düşünürsən? İnsan niyə elə düşünür? Mən də sənə kimi düşünürəm, bax. Ona görə ki, yəni, mən belə düşünürəm ki, təhlükə sırf mənim üçün olanda, mənim ümit gözləyə biləcəyim başqa kimsə yoxdur. Axı deyin ki, falan kəs eləyər, başqaları da var, məndən böyüklər də var, gürcüsü var, dişisi var, osu var, busu var. Deyə biləcəyim ətrafımda heç kim yoxdur. Məcburam özüm nəsə edeyim. İndi bunu babu sosial həyata tədbiq eləyəndə, bayaq dedim, adamlar narazıdırlar deyək ki, hər hansı bir dövlət idarəsiliyindən, hakimiyyətdən, ya rayonda icra hakimiyyəti rüşvətxorluq edir, adamları incidir, alçaldır neyini, gedirsən qəbuluna sənə qəbul eləmir, gedirsən bələdiyyə torpaq almağa sənə torpaq vermir, malını mülkünü qeydiyyatdan keçirmir, yəni müharibədən gedib döyüşüb gəlibdir, əlilliyini ala bilmir, veteranlığını ala bilmir, qazidir, ona edilən güləşləri ala bilmir, ya şəhid olub, şəhid ailəsidir, qanunda nəzərdə tutan hüquqlarını əldə edə bilmir, süründürülür. Adamlar narazıdırlar. Məntiqinə, bayaq özün də dedin ki, əgər mən narazıyamsa, mənə hüzum varsa, mən hərəkət edəcəm, hüzumu müdafiə edəcəm, bayaq da görsəm ki, bir nəfər qonşu suyunu atıb belə deyək də, məsələn, verir mənim damımın dibinə, mənim evimin himinə su verir. Qonşu yox, heç su yoxdur. Sən nə edəcəksən? Sən haqqı pozur bu qonşu. Sən ona nə edəcəksən? Yəni, gedərsən, qonşundan danışarsan. Çağırıb qonşuya etirazını bildirəcəksən ki, ya bu suyu kəs, ya da ki, vurub başına əzəcəksən, gə versən məhkəməyə, nəsə hərəkət eləyəsən, durmayacaqsan. Düzdürmü? Amma bütün bir məhliyə, deyək ki, yüzlərlə sənin kimi adamın evinə qarşı təhlükə yaradan hər hansı bir mənbəyə qarşı sən əvvəlki kimi fəallıq eləmirsən. Niyə? Dedim də bunu, çünki düşünürəm ki, yəni də bu ancaq mənə başarır. Burada onlarla insan var, ya da nə bilim, axı məhəllədən qədər insan olur. Ya da bəlkə də yüzlərlə insan var, bu boyda insan var. Də kimsə illaki eləyib. Ya da nə bilim, yəni bu ancaq mənə başıma gələn bir şey deyil. Yəni istər-istəməz fikirləşirsən ki, başqaları da var. Təbii. Amma elə bir şey yaşayır, mən də sənə kimi bir şey yaşayıram. Deməli, bax, indi bizim Azərbaycanda çox adam narazıdır da, yaşadığı deyək ki, rayonda, rayon icra hakimiyyətindən, ya bələdiyyənin hərəkətindən, ölkədə, ölkə rəhbərliyindən, hakimiyyətdən hamı narazıdır ki, rüşvətxorluq, korrupsiya, insanları incidirlər, qanunsuz həbslər, şərləmələr, insanları yaşamağa imkan vermirlər, əmək haqqı yox, uşaq pulu verilmir, əmək haqqı insanları dolandırmır, hamı narazıdır. Amma küçüyə çıxmaq məsələsi gələndə etiraz eləməyə, adamlar çıxmır küçüyə. Bunun səbəbi nədir? Axı, narazı məntiqlə, gələ insan narazıdırsa etiraz eləyə, niyə çıxmır küçüyə onda? Niyə etiraz eləyə? Buna görə ki, həmən düzü bunun əslində hamı bilir ki, yəni, misal üçün, ölkədə dəyənçi narazı olan millərlə, bəlkə milyonlarla insan var və mən fikirləşmirəm ki, Azərbaycan həbsxanalarında o milyonlarla insanın yerləşə biləcəyi qədər yer olduğunu da düşünmürəm. İnsanlar əslində bunun fərqindədirlər, amma bir-birlərinin arxayınçılığı yoxdur.
Aferin. Da ona görə də qabağa düşməkdən qorxurlar deyə düşünürəm. Çünki məsəl üçün sinifdə də həmişə belə olur da. Məsəl üçün deyəyim ki, müəllimə ilə bağlı nəsə bir dənə problem var. Mən bilirəm ki, məsəl üçün sinifdə 30 dənə uşağıq. Əgər 30-umuz birdən buna etiraz eləsək, o müəllimə nə 30-umuza da məsəl üçün qiymətini kəsə bilər, 2 yaza bilər, nə 30-umuzdan da prinsip apara bilər, nə 30-umuzu da birdən incidə bilər. Amma mənim sinif yoldaşlarımın arxayınçılığım yoxdur. Yəni mən qalxacağım, nəsə deyəcəm, ikisi qalxacaq, üçü qalxacaq, beşi qalxacaq, bəs qalanları. Məncə yəni insanların bir-birlərinə arxayın, insanlar da bunu çox qəşəng fərqindədirlər ki, Azərbaycanda bu narazı olan misal üçün milyonlarla ya da minlərlə insan varsa, bunların hamısının yerləşə biləcəyi bir həbsxana yoxdur. Hamısı birdən içəri ata bilməzlər. Amma bir-birlərinin arxayınçılığı yoxdur. Mən çıxacağım, daha mən qabağa çıxacağım, bəlkə də başqaları da həmin vaxt evdə oturacaq. Heç kimin bir-birinin arxayınçılığı yoxdur. Olmadığı üçün də birlik yoxdur, birlik olmadığı üçün də nəticə. Bak, bütün dediğimiz meseleler ki var, senin sinifte müəllimə sual verilməkdən çəkinməyin, çoxluq olanda, tək olanda suda boğulan uşağı dərhal kömək etmək və qərarlı olmağın, ama çox adam olanda düşünməyin ki, bəlkə başqaları elədi. Ya evinə hücum eləyəndə fəal müdafiə olan, binaya hücum eləyəndə pasiv davranışın, cəmiyyətdəki indi dediyin məsələdə bu qədər narazı insan var. Əgər qonşu sənə qarşı nəsə edirsə, sən fəal cavab verirsən, hərəkət edirsən, amma Tam ümumi olanda dövlət səviyyəsində sən fikirləşirsən ki, aşım, hara tələsir mi, ya başqaları çıxardıq, yəqin mən. Və yaxud da misal üçün, acəf edim, mən tez-tez efirimizdən müraciət edim də, cəmaatdakı bizə maddi yardım göstərin, 1 manat, 2 manat yardım eləyin. Sən cəmaatın 99 faizi sənin kimi düşünürlər ki, əşim, başqaları yardım edəcək də 120 min abunəsi var, 3 bin, 5 bin canlı baxışı var. Eləməsəm də 1000 nəfər arası 5 manat edirsə, 5 bin manat bunun ayda müəyyən problemə görəcəkdir. Ona görə də mən yardım eləyim. Hamı belə düşünür. Mesela mən özüm dedim də sənə, binamızın bir qapısı 2 ayda sınıbdır. 2 aydır mən düşünürdüm ki, yəqin başqaları deyə də 11 mərtəbəli binada məndən başqa adam yoxdur və ya. Yəqin ki, deyiblər də bunları özləri. Amma 2 aydan sonra mən dəqiqləşdirdim ki, hamı mənim kimi düşünüb deməyiblər. Bunun adı qızım, o sosial psixoloji elmi deyilən bir elm var ki, psixoloji elminin bir sahəsidir. Bilirsən nə demək sosial psixoloji? Eşitmirsən belə bir şey? Eşitmişim ben sosyal psikoloji, psikolojinin bir növüdür. İnsanların sosyal gruplarda olan ünsiyyəti ve birbirlerine karşılıklı təsiri de prosesindeki psix hadiseleri araştırır. Ya da belə de deyə bilərik ki, insanların birbirlerine necə münasibət bəsləməkləri, onların birbirlerine necə təsir göstərməkləri, birbirlerinin haqqında nə fikirləşməyini öyrənən elm. Aa, demek sosyal psixolojiya fərdinin, cəmiyyətin, toplumun kiçik qrup, böyük qrup, müxtəlif qruplar içərisində o olan münasibətlərin doğurduğu his, duyğular, həyəcanlar, dünya görüşü, baxışlar, sistemini və s. onları öyrənir. Yəni adam deyək ki, bayaq da məsələn suallar verir, amma onu öyrənməyə çalışıram ki, məsələn sən tək olanda necə reaksiya verəcəksən bir hadisəyə, 5 nəfərlə, 10 nəfərlə olanda nə reaksiya verəcəksən, ya böyük bir qrupun içərisində xalqın nümayəndəsi kimi onda necə reaksiya verəcəksən, onu öyrənmək istəyirdim. Bu sosial psixologiya da qızım. Deməli, mənim gözəl balam. Bunun adına deyirlər məsuliyyətin diffuziyası. Dediyim bayaqdan bu söhbətlər ki var, ha, bu misallar. Bunu alimlər, dünyanın çox böyük alimlər bunu araşdırıblar, bunun adını qoyublar məsuliyyətin diffuziyası. Diffuziya ne demektir? Çeşmişsən diffuziya hakkında bir şey ortamadır. Difüzya bir maddenin atom ve moleküllerinin öz-özüne diğer maddenin atom ve moleküllerine karışması değildir. Misallar diyebilirsen mi? Aklıma misal gelmez. Aklıma misal gelmez. Biz senden danıştıkça hatta sosyal hayatta da diffuzya kanunu işleyir. Düzdü mü? Ben. Sosyal hayatta diffuzya, məsuliyyətin diffuziyası anlayışı var. Demek bu diffuziya kanunu nedirse bu çok sahalarda işleyir.
Fizikada difuzya dedin de gazların, mayelerin, bəkisimlerin birbirine karışmasıdır. Molekulların, atomların birbirine karışmasıdır. Misal üçün, ki bir ətir şüşəsini açanda ne baş verir? Onun gazı havayla karışır o mende. Hava ile karışır. İyi sen istediysen de. Aha. Buna... Hatta buranda da bazen onu böyle bile deyirler ki iyi biraz da karşı difüze geçir, biraz da yüncülleşir. Difuziyaya sana güzel bir misal diyeceğim ben. Təsəvvürlə ki, bir 5 kiloluk qab götürmüşük. Onun içerisinde qoz doldurmuşuq. Qoz. Ağzına kadar. Deyebilirsin mi ki bu qab doludur ya boşdur? Ha, başa düştüm. Bu qaz doludur, boş ver. Yani neye esasen doldu veya boşdur. Onun içine sen yine de, mesela ki maya əlavə edə bilərsən, yine de bence ona yer var. Ya da başka qoz əlavə edə bilməsən de, daha balaca mesela muncuqlar taşa bilərsən, o qozların aralarına girsin, yerləşsin. Ay sahaba. Deməli, qozların üstündən götürür noxud. Silkəliyə, noxud gelir o qozların arasındaki böyük boşluqlar ki var, ora dolur. Yani tamamıyla doldurabilmez tabii ki. Deyə bilərsən mi ki, o noxudu tökəndən sonra bu doludur yoxsa boşdur? Mən fikirləşirəm ki, aslında bu dolu qavrayışı çox da olmur. Yani çünkü misal üçün, qoza yer yoxdursa noxuda var, noxuda yoxdursa balaca balaca muncuqlar tökərsən, ona yoxdursa suya var, suya yoxdursa tozcuqlara var misal üçün de ya da... Su axırıncıdır məncə. Su ilə ki doldurduğun su geçmedi, yer yoxdur. Bütün Yok. boşlukları su dolduracak. Buna bak difuziya en güzel misal budur. Qozun arasındaki boşluklara noxudlar dolur. Noxudların arasındaki boşluklara düyülər dolur. Düyülərin arasındaki boşluklara su dolur misal üçün. Bu difuziya hadisəsi budur. Maddələrin bir-birinə qarışmasıdır. İndi o qayda sənin sinifinə. Bizim, mən oxudum, məktəbdə oxuyanda belə bir hadisə olmuşdu kızım. Qış vaxtı idi. Bizdən de uşaqdı da, 9-da oxuyurdum. Kartopu oynuyordum, neyini Orada baxdı da, mən internetdə oxumuşam. Çoxlu qar yağırdı. Bir gün mən ikinci mərtəbədə belə bir balkon var. Pəncərələrin qabağında bir balkon var. Bu arada qar yağıb üstünə. Mən keçdim oradan qarı yığdım. Attım koridora ki uşaqlar koridorda dəhlizə götürsünlər. Qartopası oynayaq. Birdən uşağın kimsə dedi ki vay müəllim, Şərid müəllim, Şərid müəllim. Allah rəhmət eləsin. Bizim bir fizika müəllimimiz var. Şərid müəllim. Çox savadlı adam idi. Bizim ümumiyyətlə məktəbimizin müəllimləri hamısı gözəldi də belə. Bizə valideyn kimi baxırdılar. Ənvər müəllim, Qırqol müəllim, Şərif müəllim, Salman müəllim, Müzəffər müəllim, Səyyad müəllim, direktorumuz vardı. Çox, Nərgiz xanım, Xurama xanım çox idi. Bizim müəllimlərimiz hamımız gözəl idi. Deməli, eşidən ki, mən tez hoppandım, koridora qaçıb girdim sinifə. Əynimdə də belə bir rəsmən bu rəngdə, bu naxışda bir palto var idi. Hava soyuqdu. Dekabrdan yanvar adi belə. Sən demə, Şərif müəllim həmin gün sinif məktəbdə növbətçidir. Biz də sinifə girəndə paltonu çıxadırıq, asırıq stolumuzun arxasına belə. Fizika dərsidir, laboratoriya dərs keçirik. Şərif müəllim girdi sinifə belə baxdı, baxdı. Dedi ki, kim idi o qarı oradan götür tökən? Soruşa-soruşa belə gəzir sinifin arasında, gör, baxın, sən demə bu paltodan tanıyıb görür paltonu. O paltonu axtarır. Bizim də sinifdə o rəhdə, o naxışda iki adamda palto var. Bir məndə bir də bir başqa deyəsən Səlim adlı bizim bir sinif yoldaşımız vardı. Onun da adı Samil. Yaxınlaşdı Samilə. Mən də sinifdə əl açıyam, oxuyanam. Bunun ağlına gəlmir ki, mən belə bir şuluq hərəkət edərəm. Yaxınlaşdı Samilə ki, qalx ayağa, çıxdıq sıran qabağını. Çıxdı burada yaz lühəsinin qabağına. Müəllim dedi ki, sən qudurubsan, çıxıbsan oradan. Qar töksən koridora. Və buna bir şillə. Gördüm onu döyəcək. İndi hamı da belə baxır uşaqlar. Mən əvvəl
Açığı deyim, qorxdum da, dedim deyəcəmdi mənə döyəcək. Ama içimdə fikirləşdim ki, durub deməsəm ki, mənəm. Bütün uşaqlar mənə nifrət edəcəklər ki, bura bax, bunun kişiliyinə bax. Başqasını dövürlər bunun əvəzindən. Bu durub demir. Mən o qınaq olmasın deyə əlimi qaldırdım, şikayət müəllim. Mənəm, o deyil. Kızım, mən o günləri o kadar dövdü, o kadar dövdü, o kadar dövdü ki mən yadımda qaldı ki, bir də elə hərəkətləmə yox. Ama o sen dediğin mesele ki var, kimin sualı var. Müəllimlər her defa o sualı verende, o şeyin ben de şahit olmuşam ki, şagirdler hamısı susur. Çok az adam var, sen dediğin kimi, insan da ağlı da ben mi sen sağından solundan öğrenirsen diye ki, heç kəs bilmir, sen tək deyilsen, ondan sonra sual verirsen. Ama bizde mesela ben üniversitede okuyanda, ben başıma bir neçen bile bir hadisi gelip, bizde deməli bu cinayet hüququndan dərs deyən müəllim vardı İsa Məmmədov. Allah rəhmət eləsin, ölüb gedibdi. Haqq dünyasındadır. Bir de elmi komünizm deyilən o vaxt bir elm var idi güya öz aləmlərində. Bolşeviklər Rusların vaxtında elm yaratmışlar özlərindən süni bir elm. O elmi komünizmdən de bize bir Fazil müəllim adı adam deyəsən adı Fazil dərs deyirdi. Auditoriyada elə mühazirə oxuyurdu 45 dəqiqə. Sonra dedi ki, kim soru var? Bizim de patokta orada grupta 50 nefer, 75 nefer adam olurdu. 75 adamın hamısı susurdu. Bir adam el kaldırıp demirdi ki, mənim sualım var. Ben de indi ne bileyim, xasiyyatım belədir da. Elimi kaldırdım ki, mənim sualım var. Bir defa da elənsi oldu. Bir mövzuyla bağlı bir sual verdim. Müəllim hirsləndi mənə. Müəllim hirsləndi ki, sən bu nə sualı verirsən? Dedim, mən şimdi dedi, kimin sualı var? Mən də sual verirəm. Əgər sualım vermək sizi incidəcəksə, niyə soruşursunuz ki, kimin sualı var? Mən sualı belə verirəm. Xoşunuz gəlmir, deyin ki, cavab vermirəm. Tabii, mənə bunu niyə təhqir edirsiniz zaman içərisində? O da aşağı, nəm, neyinə, səni qovaram, neyinə. Və 15-20 dəqiqədən sonra məni dekanatlığa çağırdı, rəhmətlik, həm İsa müəllim, həm də bizim dekan idi o vaxt. Çağırdı, məni başladı başa salmağa, dedi arası ki, sual verib müəllimi incitmə, nə bilim, özü yaxşı var, neyinə. Ondan sonra təbii ki, mən artıq sual vermək fikrimdən vaz keçdim. Amma məndən başqa sual verən yox idi. Ama mesele orasındadır ki, mesela üçün, eğer mənim mesela işlendiği var, uşaqların hamısı deseydi ki, biz de başa düşməmişik. Ay sağ ol. İlginci hamısla birden, sen de oxşuyor, sen o deyirsən, o sualınız var deyir, verənə isə işlenir, de ben bizim 5-4 tane müəllimimiz var. Stomatizleri verir, çox da həmişə ədalətsiz qiymətlər yazırdı da. Mesela üçün, baxırsan ki, bir dəfə belə durub dərs danışmayan uşaq 5 alır. Ama başka bir uşağa misal için tam ki mesela az kıymet yazır, ki mesela çok kıymet yazır, adaletsiz bir müəllim idi. Ve bunun beraber sualı var idi. Subatifleri yokluyordu, kurtarırdı, kıymetleri deyirdi elə dərsdən. Sonra da kaydırdı, deyirdi ki, kıymetlere kimin etirazı var? Ve kim ki elini kaldırıp deyirdi, seçim saçı, mənim etirazım var. Mesela ben bu sözü deyə bilməsəm de, mən kağızıma baxmaq istəyirəm. Kimse bunu deyirsə, o orada pərteliyirdi müəllim, üstünə qışqırırdı, hirslənirdi və hətta alçaldırdı. Ne sensin işte? Hardasa elə 8-9 ayın deyəndə bu il olub elə bir şey. Təhqir, alçaqlıq deyəndə nə mənə alçaqlıq? Təhqir eləmir deyəm. Misal üçün deyirdi ki, sən də utanmırsan deyirsən məsələn, misal sən çox savadsızsan, beləsən, eləsən, o formada uşağı alçaltmağa çalışırdı da. Və heç vaxt da işçimə summativini göstərməzdi. Yoxlanandan sonra summativ kağıdını göstərməzdi. Baxmaq istəyəndə orada ya alçaldılırdı, ya qışqırırdı üstünə onu. Pərt Niye eləyəm. müəllimin vəzifəsi onu göstermek, şagirdin de hüququ onu bilmek, necə göstermedin hani? Yəni, göstərmirdi da. Və bilirsən necədir, babam? Düzü mən onları ilin axırında hamısını papkamıza yerləşirlər. Mən arxada misal üçün gedirdim, papkamı açırdım, sumatiflərim falan baxırdım. Bilmirəm de, indi istəyən uşaq yanında gedib baxa bilər ilin axırında, çünki uşaqların papkasına qoyurlar.
Ama yani ümumiyyətlə, misal üçün mən 10-cu sinifə gedəcəm ha, yəqin çox haqqını istəsəm götürüb baxa bilərəm də 9-cu sinif materiallarına. Amma yenə də yəni mövzum sözüm onda deyil. Sözüm ondadır ki, o sual yəni mənə o qədər saxta gəlirdi. O qədər artistikcəsinə verilmiş bir sual idi ki, kimin etirazı var? Yəni elə bil o sual əslində kimin etirazı var deyil. Kimin də cəsarəti gəlir etiraz eləsin. Aa, meydan okuyacağız. Ha, o formada. Və mən qurban baba, biz misal üçün həmişə narazılıq edirdik müəllimdən. Təbii ki, müəllim də eşitdiyi bilirdi. Eşitmədiyi bilirdi, müəllimdən həmişə narazılıq edirdi, şikayətlənirdi sinif olaraq. Hələ bir neçə dəfə mən və mənlə birlikdə 2-3 dənə uşaq getmişik, demişik ki, bəlkə də filan sinifdə, başqa bir sinifdə bir dənə müəlliməni ərizə yazdılar, mən sinifdən çıxardılar. Da bəs biz də yazaq hamımız ondan bağlı ərizə çıxarsın. Uşaqlar da uşaq da dedi ki, uşaqlar dedi ki, yox da dedi. Və əlaçı idi həmin o sözü yəni. Uşaq dedi ki, yox da dedi. Müəllimə dedi, yoxsa bizə iki yazar. Biz eləmiyə yoxsa müəllimə bizə iki yazar. Mən də dedim ki, həndə nə dəxli var da, indi sən əlaçısan, tarixdən də bütün qiymətlərin 5-dir, hələ ümumi təhsil haqqında qanunda da hal-hazırda hatırlamıram. 22-ci maddənin neçənci bəndi də xatırlamıram, belə var idi ki, uşağın yəni yenidən qiymətləndirilməsini tələb eləmək hüququ var. Dedim, bəs belə bir qanun var və s. O Hansı da mənim qanun? Bir dakika. Hansı qanunun 25. maddəsi? ümumi təhsil haqqında qanunun 22-ci maddəsinin xatırlamıram, hansısa bir bəndidir, hansı bəndidir, yadımda deyil. Belə bir qanun var ki, uşaq yenidən qiymətləndirməyini tələb edə bilər. Bəli. Mən də ona dedim, o da qayıtı dedi ki, yox da dedi, bəs da mən dedim, nə daxil var, mən də bilmirəm ki, O dedim, yalnız. qanunu harada bilirsən, nə mi? Bəli. O qanunu harada bilirsən bəs? Araşdırmışam da indi. Fikirləşirəm ki, yəni əslində onu araşdırmağım bir dənə sinif yoldaşım var idi. Onun bir dənə problemi olmuşdu. Ona görə ümumi təhsil haqqında qanunu oxumuşam, təhsil haqqında qanunu oxumuşam. O sinif yoldaşının Fikirləşirəm ki, problemi mən. olduğuna göre kanı okurdun. Aha, sonra da gedib uşağı deyəndə uşaq belə heç məni vecin almadı. Mən də pis oldum ki, bu da başda haqsızlıq gəlib. Mən bunu bu qədər fikir edirəm, araşdırıram, uşaq da özünü vecin deyil. Ne Biraz baş vermişti? Ne olmuştu ki? Amma yaxşı ki oxumuşam. Uşağa deyirdilər ki, uşağa yəni çox belə hətta qorxu deyə gəlirdilər ki, məktəbdən çıxardacağıq, qovacağıq falan filan. Mən də onu axtarırdım ki, yəni da belə bir şey həqiqətən də mümkündür, yəni uşağı məktəbdən çıxartmaq. Ha, ona göre gittin kanunları tapdın okudun. Hadi Ona olsun. görə yəni yaxşı ki araşdırmışam. Düzü biraz pis olmuşdu bu uşağın vecizliyinə. Ama yaxşı ki araşdırmışam. Məncə yəni bütün uşaqlar bunu bilməlidirlər ki, yeri gələndə özlərini müdafiə edə bilsinlər. Hər neyse, o formada dedim, mənə qayıtdı ki, mən nə daxil var dedi. Mən dedi mən ki, bilmirəm ki, döndü yanındakı bir tane uşaq var idi, kız. O da ki, yəni əlaçı idi dünyada. Dedi ki, bəs sən filan kəsən bilirsən? O da dedi ki, yox. Dedi, bəs indi siz beş alırsın? O da dedi ki, yox da dedi, biz gündəlik dərsə cavab veririk. Ona görə də müəllimə bizə 5 alır. Cavab vermir bu arada, neyse. Mən təbii ki, başa düşməmişdim. Dedim, hə, yaxşı. Bu formada mövzu bağlandı. Ama insanlar yani bunu bence dərk eləməlilər ki, eğer müəllimə sınıfta dediğim gibi 29 uşaq idik biz həmin vaxtlar, 29 uşağı 29'a da 2 yaza bilməz. Və məsələ orasındadır ki, məsəl üçün mən bunu bilirəm, ama bunu bilsəm belə, gedib yəqin ki, mən tək həmin o mənlə birlikdə, mənə qoşulan o 2-3 uşaqla birlikdə, gedib o müəllimə şikayət edə bilməzdim. Niyə? Çünki sinif yoldaşlarımın arxayınçılığı yoxdur. Bilirəm, mən qalsam şikayət eləsəm, məni həmin o 2-3 tane uşaq dediğim gibi dəstəkləyəcək. Qalan sinifdən səs çıxmayacaq. Bunu bilirəm, arxayınçılığım yoxdur heç kimə. Ona görə də qorxursan, bunu da bilirəm ki, hamı narazıdır. Bilirəm ki, heç bir səs çıxmayacaq. Ona görə də yəni fikirləşirəm ki, bütün problemlərin də əsası budur. Hər problemi həll etmək üçün əvvəlcə birlik yaratmaq lazımdır. Bu birliyi yaratmaq üçün insanların bir-birinə qarşı güvəni olmalıdır, arxayınçılığı olmalıdır ki, mən qalxacağım, etiraz edəcəm, mənə də qoşulacaq bu qalan 28 uşaq və hər problem həll olacaq bu formada. İndi sən o sualı deyəndə ki, mən müəllim soruşurdu ki, müəllimə kiminlə sualı var? Sualı verəndə hirslənirdi. Bunun kimi də həmin müəllim soruşurdu ki, əslində kimin etiraz var? Etiraz edəndə hirslənirdi. Və həqiqətən mənim həmin baxlar mənim bir dənə gülmək tuturdu. Bu dediyimiz, bu söhbətimiz var ha. Sən icazə verirsən, mən bu söhbətimizi ictimailəşdirim. İctimailəşdirsəm, sənin üçün bir problem olmaz bu müəllimlə bağlı dediklərin.
müəyyən eləyə bilərlərmi ki, hansı müəllimdən söhbət gedir? Mənim hansı məktəbdə olduğumu bilmirlər, hansı mənim haqqında danışığımı da bilməzlər, amma kaş bu sözünü deməsəydim, yaxşı olardı o hissələrini elə, nə xasım şu anda, bax deyəm, insan çox kişi olar. O qalsın da onlar ki, barım o qədərdir ki. Əsas odur ki, o problemin mahiyyətini çatdıraq da, tamaşatçıya sənin yaşıqların bilsin ki, nə baş verir. Bax, indi ən vacib məsələ, mənim gözə varam, bilir sən nədir? O deyirsən ki, 29 adam əgər hamısı bir yerdə imzalasa, qalxsa ayağa, hamısını qovan deyirlər, ya millət hamısı çıxsa küsələrə, o bu da həbsxana yoxdur, hamını doldurlar içəriyə. Buna necə inandırasan başqaların ki, ay insan, ay şagird, ay tələbə, ay vətəndaş, haqqı pozulursa, sən çıxmalısan, etiraz eləməlisən. Bunu necə inandırmaq olar? Səncə fikirləşsin. Təbii ki, bunu fikirləşən ancaq mən deyəm də, bu da hamı fərqindədir ki, hamı birdən eləsən nəsə, yəni hər şeyi dəyişmək olar, hər şeyi düzəltmək olar da hamı əgər birdən birlik olsa. Sadəcə dedim ki, bunun da səbəbi insanların bir-birlərinə qarşı o arxayınlığının olmamasıdır. Və əslində bu problemin həll yolu da deyən ki, odur ki, insanlar bir yanlardan, yəni də qorxurlar, çünki nəticəni bilmirlər də, nə mənada. Bunu qabaqcadan eləyən olmuyor. Məsələn, qabaqcadan həmin müəlliməyə deyən ki, etiraz eləyən olmuyor. Mən bilmirəm ki, bir dənə mən qalxıb etiraz eləsəm, məsələn, ya da qədib şikayət eləsəm, mənim şikayətimi nəzərə alarlarmı? Ya ondan sonra müəllimə mənə qarşı nə reaksiya verər, nə bilmək, mənə bıçaqlayarlar, öldürərlər, boğarlar, yoxsa normal qarşılar, mən bunu bilmirəm. Və bəncə insanların qorxmasının səbəblərindən birisi də budur. Ona görə də, yəni, kimsə, misal üçün fikirləşirəm ki, mən qalxsam etiraz eləsəm, görsələr ki, mənə asan yoxdur, kəsən yoxdur, bəlkə də yavaş-yavaş ikinci nəfər, üçüncü nəfər, dördüncü nəfər artırmaq olar. Çünki elə vaxtlar olur ki, məsəl üçün, mən bunu çox işe bilirəm, uşaq fikirləşir ki, məsəl üçün, görmək, hamı desə mən də deyərəm. Amma o hamını əmələ gətirənə qədər də elə hamı da elə fikirləşir ki, gözləyəkdir, bax, görəkdən, də hamı eləsə mən deyirəm. Hamını inandırmağa yolunu tapmaq lazımdır. Onu sən deyirsən ki, elə bir şəxsi nümunə ilə də göstərə ki, bir dəfə mən elədim, sabah ikinci adam, üç adam. Bunu da vaxt edir, həm də bilməyəməz ki, səndən sonra İkinci adam tapıracaqmı ki, sənin kimi etiraz edərsən? Ya kimsə həbs olunmağa, döylməyə, söylməyə, ya məktəbdən atılmağa, qiymətinin kəsilməyinə, summativinin kəsilməyinə razı olacaqmı? Problem bundadır. Necə edək? Bəlkə bir şey var, bilirsən, baba. Məsəl üçün, deyəyim ki, da insanlar, yenə sinifdə misal gətirəcəm, deyəyim ki, uşaqlar, məsəl üçün, ədalətsiz qiymətdən narazıdırlar. Kim ki, məsəl üçün də ədalətsiz olan, məsəl üçün, 5 yazırlarsa, həmin uşaqlar aidədən susurlar. Ona layiq olduqlarını bilsələr də, bilməsələr də və ya həqiqətən deyilə bir uşaq olsalar da, sırf onlara qarşı ədalətsizlik yoxdur deyə susurlar. Ya da, məsəl üçün, deyək ki, kasıbçılıq var, amma mən bu qədər də bir dənə ölkədir, hamı kasıbçılıq. Səcə, mən onların arasında bir dənə mənə bucaq, belə milyarderəm, milyonerəm, nə bilim, axı, getmişəm, məsəl üçün, Amerikada işləmişəm, qazanmışam, gəlmişəm ölkəmdə, xəşirəm, mən varlıyam. Və mən fikirləşirəm ki, və mən o bir sinsalları vecimə almıram. Fikirləşirəm ki, əşi, mən onsuz da varlıyam, nəyimə lazımdır? İnsanlar bunu dərk eləməlidirlər ki, məncə. Mənim kasıbı müdafiə eləməyim üçün kasıb olmaq məcburiyyətində deyiləm. Ətrafımda belə bir problem varsa, mən insan üçün buna mütləq etiraz eləməyəm, yəni bir insanlığımı göstərməliyəm də. Ya da ki, misal üçün, deyəyim ki, mən oxumuram, ikili uşağım, elə də içi alır, amma bir yandan oxuyan da içi alır. Mənim həmin uşağı elə insanlarda da, yəni oxuyub da içi alanları müdafiə eləməyim üçün özümün də elə olmağıma ehtiyac yoxdur. Yəni, mən görürəmsə bir haqsızlıq, özümlə əlaqəli olsun, olmasın, buna mütləq müdaxilə eləməliyəm. Nəsə eləməliyəm, nəyə görə? Çünki mən fikirləşirəm ki, bu əsas da belə müəllimlərə görə, mən gələcəkdə, universitet oxuyanda da üzr istəyirəm, heç kim üstə götürməz inşallah ki, bilirəm ki, olsa heç kim götürmək edir. Şəxsiyyətsiz, sözünü deməyi bacarmayan, ancaq özünü fikirləşən insanlarla universitetimi oxuyacam, elə insanlarla işləyəcəm, gələcəkdə məhkəm olan elə insanlarla olacaq, gələcəkdə ətrafımda ancaq elə insanlar olacaq və bu çox dəhşətli bir şeydir. Yəni, indidən uşaqlar bilməlidirlər ki, məsəl üçün də mənim kasıbı müdafiə eləməyim üçün kasıb olmağıma ehtiyac yoxdur. Mənim haqsız duruma düşəni müdafiə eləməyim üçün haqsız duruma düşməyimə ehtiyac yoxdur. Mən bir haqsızlıq görürəmsə,
Sırf eşim, mən niyə özü də durduq yerdə problem axtarıram? Mənim elə bir problemim yoxdur. Mənim nəyimə lazımdır deyə düşünməməliyəm. Deyirsən, elə düşünəndə nəticəsi nə olur? Elə düşün, çünki əgər elə düşünsəm, sabah da, misal üçün də deyək ki, mən başqa bir haqsız vəziyyətə düşərəm, həmin o mənim müdafiə elədiyim insanların başı, onda da onlar məni müdafiə eləsinlər deyə düşünərsən. Yəni, bu həmişə belədir də, məsəl üçün, mən deyək ki, də, yəni də, bu bir növ, bu dencə qurulur da, yəni bu cür sən eləyəsən, sabah sən də Bu eyni vəziyyətə düşə bilərsən, ya başqa vəziyyətə düşə bilərsən, müdafiə görəsən. düz başladığında deyir ki, A şəxsin başına bir problem gəlir, B şəxs də durub müşahidə edir, vecinə deyir, kömək eləmir. Sabah da Aha. B-in başına eyni hata gələndə bu dəfə də A kömək eləməyəcək. Bu dəfə də bəli, A kömək eləməyəcək. Yəni, hansısa bir haqsızlıqla qarşılaşanı müdafiə eləmək üçün eyni haqsızlıqla qarşılaşmağa ehtiyac yoxdur. Bəlkə də mən arxayınam ki, məsələn, heç vaxt mənim başıma elə bir şey gəlməyəcək. Bəlkə də yəni özümdə nə qədər arxayın oluramsa olum, yenə də heç nə eləyə bilmirəmsə də ən azından. Gedərəm, yaxınlaşıram, deyərəm ki, məsəl üçün, mən sənin yerində olsaydım belə eləyərdim, belə bir şey eləyə bilərsən, belə eləyərdim, ən azından məsləhətimi verərəm. Belə olmalıdır da yəni bu, düzü budur. Nərminim ki, belə danışaq da, indi ətrafımızdakı insanların çox təəssüf ki, 99 faizi laqeyddir. Düzdür mü? Görsən sən deyirsən ki, sinirimizdə hamı susur, mən bir dənə sual verirəm, onu da sağımı solumu öyrənəndən sonra sual verirəm. Yani bizdə 75 nəfər bizim sinirli uşaq var idi, tələb olan universitetdə bir iki nəfər sual verirdi. Onu biri mən idim. Qorona hamı susurdu. Və yaxud da cəmiyyətdə 10 milyon xalq var Azərbaycanda, indi deyilənə görə. Görürsən ki, orada 50-60 nəfər etiraz edir. Küçüyə çıxmaq lazım gələndə 100 adam çıxır küçüyə. Qalanların vecinə deyil. Bu problem var cəmiyyətdə. Eləcə də sizin sinifdə. Sən misal 20 uşaqdan əgər bir ikisi sual verirsə, etiraz edirsə, müəllimin qanun hərəkətlərinə, direktorun qanun hərəkətlərinə qalanlar susur. Əsas sual burada başqa şeydir. Səncə qalanları necə başa salmaq olar ki? Basın sinifdə, cəmiyyətdə, bizim qaldığımız bu 11 mərtəbəli binada cahil insanlar qapı sınıbsa sən mütləq xəbər verməlisən bələdiyə. Gözləmə başqası xəbər versin. Bunu insanlara necə izah eləmək olar? Neyini ki cəmiyyətdə sən təhlənməyəsin. Sən müsbət nəticə verir. İnsanlar ancaq bu halda sənə qoşularlar. Ki sən eləyəsən, nəsə bir müsbət nəticə versin, onda ancaq insanlar sənə qoşula bilərlər. Məsəl üçün deyəyim ki, məsələn də sənə haqsız qiymət yazdım, misal üçün də. Mənim başıma çox gəlməyib, bu amma sinif yoldaşlarımı da görürəm, yazıb. Mən ona deyəyim ki, etiraz elədim. Bir formada özümü müdafiə elədim. Müəllimə mənim qiymətimi dəyişdi, düzəltdi. Ancaq bu halda başqaları da mənə qoşular, haqsızlıq görəndə ondan bağlı müdaxilə eləyər ki, Nərimin elədi, Nərimin də müsbət hərəkət verdi. Onda məndə də ola bilər. Yəni tək yolu məncə budur. Deməli, insanlar müsbət nəticə görəndən sonra qoşulacaqlar. Aha da, aha bəli. Çünki Çünki yəni nəticəni göstərmək üçün belə sanki ki, müəyyən azlıq da olsa adam lazımdır, kimlərsə nümunə göstərsinlər. Sənki kimi, üçün etiraz edəsin, sualını versin. əslinə qalsa da yəni elədi. Amma o çoxluq da bəzən mütləq olmur da. Yəni çünki məsəl üçün belə deyim də, mən müəlliməyə nədəsə deyən ki, etiraz elədim. Əgər biz haqlı olduğumuz bir formada sübut eləyə bilirəmsə tək başıma, o bir uşaqların heç biri məndən razılaşmasa belə, istər istəməz məsəl üçün müəllimə onların qarşısında yaxşı pis vəziyyətə düşmüş olur. Məsələn, bir dəfə hatırlayırsan da bir məsələ olmuşdu, problem olmuşdu. Mən qalxmışdım, dedim, danışdım ki, bəs sizə mən məsələ belə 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 eləyirsiz. Bu formada danışdım, müəllim o söhbətin axırında məndən üzr istədi. Çünki qurba baba, mənim bir dənə xasiyyətim var, mən hər mövzuda özümü haqlı çıxarda bilərəm. Yəni qarşımda sənin kimi birisi yox, sən mövzuda özümü haqlı çıxarda bilərəm. Müəllimə baş gözüm gördü ki, artıq yer qalmadı, yer qoymamışam. Dedi ki, hər mövzuda haqsız olsam belə özümü haqlı çıxarda bilərəm. İndi belə bir xasiyyətim var. Mən sənə məsləhətim odur ki, haqsız olan yerdə dur üzr istə. Çalışma Yəni özü haqlı təbii ki, çıxardasın. Çünki o haqsızsansa özü o haqlı çıxarda bilməzsən. Qabağındakı normal bir məntiqli adam olsa aciz qalarsan. Ona görə də mənim sənə məsləhətim.
haksızlık elədiyin yerdə dur, özür istə. Ən gözəli budur qızım. Amma həmin vaxt mən haqlı idim, nəysə. Müəllimə vaxt gördü ki, artıq özünə haqq qazandıra bilməyəcək, mən haqlıyam və məndən belə qaldı, cavab tapmıyor, üzr istədi. Dedi ki, bağışla da, əgər elə olubsa üzr istəyirəm falan dedi. Məlum, bu da sorumluluğundan böyüklüydü. Aha. Ya da ki, məsələn, bu dəfə ingilis dili müəllimə, mən 80 balından 4 yazmışım mənə. Mən də baxdım ki, testimə baxa bilərəm və icazə alma, bir problem ilə bir müəllimə çıxıb baxdım ki, bir daha baxmaqım. Baxdım testə, dedim ki, gördüm ki, bir dənə o sualımdır, səhv 20 ballıq bir sualıma çıx qoyub. Dedim, niyə? O da dedi ki, nə dedi, ay Allah? Dedi ki, daha nəsə düzgün yazmamışsan, mən doxum dedim, bax, belə deyil, mən belə yazıram falan, açıq saydı. Dedi, hə, daha dedi ki, nərim, dedi, sağ görür, ətraflı yazmamışsan. Mən də dedim ki, orada da iki dənə xət var idi, belə də qısa bir yer var idi, da verilmişdi. Mən də dedim ki, mən görürsünüz, mən burada belə yeri doldurmuşam, hər xətdən biraz kənar üçün. Və müəllimənin yəni artıq buna qarşı necə müdafiə edə bilər, deməyəcək ki, ağzının arxasında keçərdim, yəni belə bir şey deyə bilməz də. Ona görə də mənim qiymətimi dəyişdirdi, o düzəldi. Elədi 100 bal. Yəni həmin vaxt müəllimənin axı mənə qarşı deyə bilmir ki, misal üçün də vərəqin arxasına keçərdin, ya nos xəttdən çıxarsan çıxardın, çünki deyə bilmir, çünki məntiqsizdir. Hər nə qədər mənə qoşulan, məni dəstəkləyən olmasa da, müəllimə həmin o mənə qoşulmayan, məni dəstəkləməyən insanların qarşısında yaxşı bir pis vəziyyətə düşməmək üçün bunu eləyir. Və mən əgər bunu eləmişəmsə, misal üçün, bax, Əli eləyəcək, Fatma eləyəcək, Ayşə eləyəcək ki, Nərmin elədi, Nərmin də bu, misal üçün, oldu da alındı. Belə. Sən şeylər danışanda mənim yadıma uşaq vaxtı quzuya gedəndə quzu taradım mən, çobanlıq edirdim, bir hadisə düşdü. Deməli, quzular aparıram, yolumuz bir baraca bəbə eyni 80 santim, 60 santim olan bir arx var, amma sulaqdır da, oradan kesir. Gələ onu kesəm ki, aparam çölə quzuları. Gəlib hər dəfə oraya çatanda, nəmiş, deməli, quzular çeşmirdi o sudan. Birinci dəfə Allah bu hadisə başıma gələndə, əziyyət çəkdim, nə qədər zülüm çəkdim, axşam evə gələndə artıq rəhmətli atan, canan məlumə dedim ki, bəs belədir da, belə bir hadisə baş verir, quzular geçmir. Onda ata dedi ki, bəs sən quzuların işin olmasın, tut təkəni, keçini, qabaqda gedən hansı da heyvanların, hansı qabaqda gedir, sürü gedəndə, tut onu boynunda, zoruna at o tərəfə, qalanları özləri keçəcək, sən narahat olma. Növbəti dəfə mən həmin şey elədim. Suya çatanda baxdım da, əvvəldə quzuların qabağında, heyvanın qabağında gedən təkə var, erkək, yekə bir heyvanım var idi. Yavaşdan ora suya çatanda durdu heyvanda, yaxınlaşdım yavaşdan ona, tutdum boynuna, quyruğuna, itələdim belə, atdım o tərəfə. Böyle, bir də baxdım ki, sürü hamısı hoppandı getdi. Aha. Deməli, alimlər, heyvanların hərəkətindəki, həyatındakı bu halı nəzərə alıb, müşahidə ediblər. Belə bir fikir gəliblər ki, bütün canlılar, o cümlədən də insanlar, liderlərin təqlid edirlər. Sosial difüziya deyirlər bildiyim qədərlə buna. Ay, sağ ol. Toplum tərəfindən qəbul olunması üçün onu toplum tərəfindən qəbul olunmuş bir insana qəbul elətdirməlisən. Necə? Bir kişinin toplum tərəfindən qəbul olunması üçün onu toplum tərəfindən qəbul olunmuş bir insana qəbul etdirmək. Canım yiyin, bax. Deməli, bu hadisədən görə alimlər istifadə edilir. Sən bunu haradan oxumusun belə? Haradan bilirsən bunu? Mən sosial difuziya ilə bağlı biraz araşdırdım. Yəni, bu nəticəyə gəldim. Əslində, orada istəyən yazanı məsələ indi oxuyum. Bəlkə də səhv nəticəyə gəlmişəm. Bilirəm, yəni, bu dediyim üzrə, bəlkə də sosial difuziyanı tam olaraq açıqlamır. Mən belə oxumuşdum ki, yazırdı ki, populyasiyada davranış dəyişikliyinin başlana biləcəyi və daha sonra əhali daxilində kifayət qədər təbii və nüfuslu rəy liderləri yenilikçi davranışı nəzərə çarpacaq şəkildə qəbul edərsə, təsdiq edər və dəstəkləyərsə, başqalarına da yayılacağına dair ilkin əsası əsaslanır. Bəli, həmin hadisədir. Həmin hadisədir. Yəni, liderin davranışı, o, həmin o sosial diffuziya ki var, ona uyğun olaraq
yayılır kalanlarına. Ben. Ona göre toplum çalışmalıdır ki, həmsə özünə ağıllı, karizmatik, cəsarətli, savadlı, qətiyyətli bir lider seçsin. Ve bütün toplumların buna ihtiyacı var. İstər heyvan aleminin, bütün canlıların daha doğru ihtiyacı var. İstər heyvanların, istərsə də insanların. Ona göre de istər sizin sinifdə, istər bizim yaşadığımız binada, 11 mertəbəli binada, istər cəmiyyətdə, o laqeyd kütlə var ha, 29 nəfər deyirsən, çoxsa nəticə olar. Bütün onların o prosesə qoşulması üçün mütləq lider yerində olmalıdır. Onları idarə edən, onlara sən deyən kimi yenilikçi sözü qəbul etdirmək üçün o söz deyə bilirsə adam ki var, o adam yerində olmalıdır. O adam özünün həyat tərzi ilə, davranışı ilə xalq tərəfindən qəbul olunan olmalıdır ki, sabah onun dediyi sözü çıxa qəbul eləsin. Yəni sabah deyəndə çıxın küçələrə, mən sabah saat 10-da olacağım falan yerdə, bütün hamı qoşulacaq ona. Ona görə də belə deyək, əgər sən 29 nəfəri, bu da məndə sənə məsləhət, əgər sən 29 nəfəri birdən-birə hazırlaya bilmirsənsə ki, eyni vaxta çıxsın, ya 10 milyon xalqı birdən-birə hamısını hazırlaya bilmirsən, nə eləməlisən? Bunları ayrı-ayrı qruplara bölməlisən. Deyək ki, 29 nəfəri sinifdə məsələn bir əlad doğulan var. Onun ətrafında 5 nəfər dostu var. Ona deyirsən ki, o əli, o 5 adamı sən öz ətrafında təşkilatlandır. Fatma var. Deyirsən ki, Fatma, sənin qızların arasında hörmətin var. Sən onları orada təşkilatlandır. Nərmə deyirsən ki, Nərmə, filankəs, filankəsdən heç kəs eşitmir də birdən səndən başqa. Sən onları təşkilatlandır. Və onlara ayrı-ayrıqda həmin o ideyanı başa salırsan ki, sən ətrafındakılara denən ki, müəllimin bu hərəkətinə qarşı mütləq etiraz eləmək lazımdır. Başqalarından bir yerdə gözləməyin ki, başqası danışsın. Mən həmişə cəmaatımıza, xalqımıza belə bir söz deyirəm, qızım. Bir qərar verəndə tək cəmaata yox, elə ailə üzvlərimə də, övlətlərimə də, dostlarıma da. Bir qərar verəndə həmişə özünüzü tək bilin. Özünüzü əvvəl inandırın ki, bu dünyada məndən başqa adam yoxdur. Labotun şubayı indi bir evdə 5 nəfər söhbət edirik. Birdən-birə mətbəxtdən tüstü çıxır. Mən gözləməli deyiləm ki, o 5 nəfərdən kimsə qarşısını görsün, orada yanğın düşüb, nə baş verir burada, tüstlardan çıxır. İnsan bir hərəkət edəndə, qərar qəbul edəndə, yalnız özünə arxayın olub, özün düşünüb hərəkət eləməlidir. Niyə? Çünki başqalarını dəyişdirmək qədər çətin bir şey yoxdur. Amma özünü dəyişdirə bilərsən. İnsan özünü dəyişdirə bilər, başqasını yox. İnsan özünə daha çox məsuliyyət daşıyır, cavab verə bilər öz əməllərini də başqasına. Düzdür mü? Sən bilmirsən ki, başqası kimdir, nə edəcək? Bu vəziyyətdə nə addım atacaq? Bəlkə də sənlə oturan 5 nəfərin 5-i də şişəsli, dəridir, anormaldır. Ola bilər də. Ola bilər ki, sən gəldin, girdin bir restorana misal üçün. Görsən ki, 50 adam oturubdur. Diqqət həmişə ver. Sən onları tanımırsan. Amma səndən qabaq, deyək ki, ayaqdan əlil olan adamların bugün toplantısı var burada. Adamlar əl arabası ilə gəliblər, oturublar, onlara oturdublar, kreslularda arabalara aparıblar, yoxdur. Sən onları görmürsən. Sən bilmirsən ki, bunun ayaqları yoxdur, bu 50 adamı. Sən də 30-dan bir qıraqda törəcəyirsən. Birdən-birə, deyək ki, restoranın mətbəxindən tüsü çıxır, qışqır, haybay düşür. Sən indi gözləsən, əgər o 50 adam reaksiya versin, sonra sən reaksiya verəsən, sən də onlarla bərbə yanasın orada. Amma sən insan olaraq əvvəlcədən belə tərbiyələnsən, belə sənə başa salsalar ki, sən fərd olaraq həmişə özün qərar ver, başladan gözləməməlisən, onda suda boğulan uşağı da sən dərhal reaksiya verəsən, gözləməyəcəksən ki, başqa 9 nəfər məndən qabaq bəlkə o bandara, bəlkə onu xilas edədilər. Şimdi niyə mən, niyə təptəcə kostümüm mənim batsın? Bizim kətdə, deməli, 1983-cü ildə, qızım, Cəhər kəndə bir hadisə olmuşdu. Deməli, mən kanikul, tətil bitmişdi, qayıtmar idim universitetə. Dərsimi davam eləməyə. Onda da yaxşı bir təzə kostüm almışam, belə ağaq bax köynə, qarısı. Geyindim, elə evdən çıxıb getməliyəm Naxçıvana.
ki dəmir yolundan gedəm Bakıya. Birdən məhlədən uzaqdan, bizim məhlədən, bizim evdən biraz kənar uzaqda, arada onlar da bir 500-600 metr məsafədə qapqara bir tüstü çıxdı və haray səsləri uzaldı. Onda da rəhmətli mənim qardaşı, böyük qardaşım, ana onun əmsi Əbdüləmin Rasim atası. Tanıydın da Rasim, Rəşşəyət qardaşı. Ama oğlum. Deməli, Əbdül de evdədir, Sərdar əmri de evdədir, bir de mənə, bir de Süleyman de evdədir, ha. Dördümüz. Dörd qardaş, güya çıxır qeydən ki, biri gelirsə də, əmin gedir işə, Əbdül əmin işə gedir, mən gedəcəyəm universitetə. Dördümüz də tək təzə iş baltı. Mən kostümdayım təzə, onların da işə gedir, iş baltanın damısı. Biz o səsi eşidən kimi, bildik ki, yangın düşüb arasa. Bir an tərəddüd eləmədən, niyə? Çünki mənim atam, Cəlal müəllim bizi belə öyrədib ki, uşaq vaxtımızı başa saldı ki, ola, heç bir başqalarına güvənməyin. Başqasına xan olmayın. Ancaq özünüzə güvənin, məsələn. Bizi belə böyüdüblər. Gülsüm nənə, özü də Seyid qızı deyildi də, Seyid qızı da Cəlal müəllim də bizi belə böyüdü uşaq vaxtından. Ancaq özünə güvən. Xüsusilə də beynimizə yediriblər ki, başqalarına arxain olma. Güvənmək başqa şeydir, arxain olma başqa şeydir. Başqalarına arxain olma. Bir dost qardaş, dördümüz də düşünmədən qaçdıq həmin o tüstü gələn tərəfə. Getdik ki, bizim məhlədə bir Seyid var idi. Rəhmətli Miryasin ağa deyidik. Onun evinə qızım iki mərtəbəliyinə yangın düşüb. Yangın ikinci mərtəbədən başlayıb. Dərhal Sərdar əmin həmiş olduğu kimi dedi, mən təşkilatçıyam. Durdu və şey, təptəzə kəstumda başladı. Sən dur burada, sən qaç sonra, sən gecə suyiyyəti. Adamlara düzdü belə. Süleyman əmin tez bir dənə bel tardası tapdı, dırmaşdı damın üstünə ikinci mərtəbəyə. O da o vaxtı belə şifir vardı. Şaq-şaq yanırdı. Sərdar əmin dedi ki, Süleyman, çıx tez oru ortadan qır şifiri. Ki yangın diyansı keçməsin bu tərəfə. Deməli, Süleyman əmin əlində beyt tez hardasa dırmaşdı onun üstünə, başladı şey qırmağa. Əbdül əmin, maşallah, həmiş olduğu kimi yenə özün qırıb odun içərisinə diyanıbdı. Mən də su yatağından suyunu alıram, verirəm Əbdülə, Əbdül atır. Qısa bir müddətdə Sərdar əmin onun təşkilatçılığı ilə hamımız kət zəmanı, arvatlarla sulaşmaqla məşğuldur. Biz kişilər söndürdü, imkan vermədik ki, yangın keçsin bütün biniya birinci mərtəbəyə. Sonra da bəlli oldu ki, qızının səndəmə cehizi varmış birinci mərtəbədə. Hər şeyi xilas elədik və onda da Seyid deyəsən Bakıdaydı. Bizim kət zəmanı o yaxşı zəmanıdır. Seyid Bakıdan qaydana qədər Əbdül əmin, da mənə də kostümün batdı getdi. Əbdül əmin da iş paltarı puta sıradan çıxdı. Yunus əmin də sərdən çıxdı paltarı, bir dənə Sərdar bəy tərtəmiz qaldı, çünki təşkilatçı kimi Sərdar əmin durub, prosesi idarə eləyirdi. Deməli, sonradan nə oldu? Tez zamanı yığışdı, biri taxta, biri mismar, bir şey gətirdik. Əbdül əmin qonşularla bir yerdə həmin o Seyidin evini o gələnə qədər təmir elədi, o gələnə bilmədi ki, evinə yangın düşüb, nələr baş verib burada. Əgər biz nədir, bu misal nə çəkdim sənə qızım? Əgər biz dörd qardaş lazımı tərbiyəni vaxtında almasaydıq, biz əgər bilməsəydik ki, ora biz getməsək, onu heç bir kəs o yanğını söndürməyəcək, söndürə bilməyəcək. Bəli, biz əvvəlcədən belə tərbiyə almışıq. Mənə belə gəlir ki, istər sənin sinifindəki 29 uşaq, istər ümumiyyətlə bizim xalqımızda, bu məsələdə bir tərbiyə boşluğu var. Təlim boşluğu var. Daha doğrusu tərbiyə, təlim boşluğu var. Uşaq vaxtından, baxçıdan uşaqları başa salmaq lazımdır ki, heç kəsə sən arxain olma. Sən mütləq fəal olmalısan, istənilən situasiyada fəal olmalısan, haqqını tələb eləməlisən, etiraz eləməlisən və bu zamanda başqalarını güdməməlisən ki, başqaları eləcək yoxsa yox. Mənim haqqım pozulursa, mənim haqqım oğlu mübarizə qalxmalıyam. Məllim mənim qiymətimi kəsirsə, mən etiraz eləməliyəm.
Mən nə başqa şagirdlə gözləməliyəm ki? Elə deyil mi? Nə də fikirləşsin? Bən çox haqlısın. Buna da əlavə olaraq 50 müdafiə eləmək üçün, 50 il çasıb müdafiə eləmək üçün çasıb, haqsızlığa uğrayanı müdafiə eləmək üçün haqsızlığa uğramağa da ehtiyac yoxdur. Vəla fikirdir, gözəl, halal olsun. Xoşum gəl. Bələ. Ha, gəb elə eləyək. De görüm, bizi bu söhbətimizi ictimailəşdirməyə izadə versən, yoxsa yox? Səndən xahiş edirəm. Olar ki, sən bunu düzəl elədə, qutarandan sonra mənə at, mən baxım sonra razılaşarım. Yox, onu da sən belə, indidən de görüm, kəsilməli yeri varsa de orasını kəsin, sonra atım sənə. Yox, ay, kəsilməli yeri yoxdursa, belə də verəcəm söhbəti efirə. Bu mövzu çox vacib mövzudur. Yəni, çəşkin ümumiyyətlə mən məlməsi deməyəmi, xüsusilə biraz ona, solun çəşkin məlməsi deməyərdim, indi. Sonra da nə bu ingilisli məlumat dedin, nə dedin? Üçdə dedin axı. Bilə ki, Qurban baba, biraz gözü qalaq. Çünki mən xatırlayıram, mən çox şey fikirləşmişim demək. İndi yadımdan çıxıb bəzilərini deməmişim. Burada nə sözün var deyək? Bir də ki, bundan da əlavə olaraq, məsəl üçün, mən belə fikirləşirəm ki, nədən irəli gəlir bu da belə problemlərin səbəbi? Azınlıq olduğunu fikirləşirsiniz. Məsəl üçün, mən yenə sinifdən misal gətirəcəm. Çünki yəni də mən şagird olaraq misal gətirə biləcəyim başqa bir yer yoxdur. Sinifdən, misal üçün, mən həmişə fikirləşirdim ki, mənim sevmədiyim bir dənə həmin müəlliməm o deyə, həmin müəlliməm. Mən fikirləşirdim ki, emailim məni sevmir və mənlə prinsip aparır. Amma mən sonra uşaqlarla danışdıqca gördüm ki, onu heç kim sevmir. Hamının və hamının bir səbəbi var. Biri deyir ki, mənə belə dedi, biri deyir mənə belə elədi, biri deyir mənə çox əzildi. Bir sevir mənə belə dedi, bir sevir mənə belə alçaltdı, birisi belə elədi. Və bunu kəşf edəndə insan daha da ürəklənir nəyəsə etiraz eləmək üçün. Amma azınlıq olduğunu fikirləşəndə ki, bir dənə bu problemi yaşayan mənəm. Məsələn, həmin müəllimə bir dənə məndən prinsip var, məni sevmir deyə mən belə problemlərlə üzləşəndə, fikirləşəndə. Onda etiraz da eləyə bilmirsən. Hə, fikirləşəndə nə olur? Onda daha pis olur. Yəni, sən daha biləndə ki, yəni, sən azınlıq deyilsən də. Misal üçün, hamı mənim kimi narazıdır, hamının başına, misal üçün, mənim kimi problemi gəlir. Onda insan daha da ürəklənir. Belə düşünürəm. Gəl, belə eləyək. Daba, indi sən deyirsən ki, o çıx o sözü, tarix müəllimi sözünü. Bakı, o çıxmıyor, qoy elə, bu da bir nümunədir, qoy. O müəllim də özünü tanıyacaqsa, o bilsin ki, belə davranmaq olmaz. Şagirdlər ondan narazıdırlar. O da öz hərəkətlərinə bir... Mən heç qatılmıram bu dediyinə. Çünki qorxuram, mən dediyinə o qədər qatılmıram. Çünki mən fikirləşmirəm ki, səhv edən səhv elədiyinin fərqində deyil. O da çox gözəl fərqindədir ki, sən gedib misal üçün deyirəm də, bir uşağa deyə bilməzsən ki, bax, başqa sinifdən bir uşağa deyil. Özür ki, bunu sənin gözün belə çıxasın biləyəsən. Ya da mənə demiş ki, mənim demişdik ki, bir qıraqdan baxan sənə deyər ki, dəlisən gülüşümə görə, mən biraz eləyə deyirəm. Məsəl üçün, o da fərqindədir ki, bu səhvdir. O da fərqindədir ki, ədalətsizliyə deyir, məsəl üçün, bir dəfə belə dərs danışmayan uşaq 5 alır, başqası 2 alır, 3 alır. Bu da fərqindədir ki, bu düz deyil. Yəni, məncə, həm insanların böyük bir hissəsi elədiyi səhvi səhv olduğunun fərqindədir. Yəni, onlarla danışaraq heç nəyə həll eləmək olmaz da, yəni, gələk sən birləşəsən, ya... O səhv olmadı, yox, o səhv olmadı o. Əgər insan səhv elədiyini deyirsən, fərqindədirsə, əvvələ insan adam səhv etdiyinin fərqində ola bilməz qətiyyən. O, eləndən sonra səhv olduğunu başa düşə bilər. Adam elə bir şeyi səhv olduğunu, yanlış olduğunu bilə-bilə deyirsə, o səhv deyil ki, o qəsdən edilən hərəkətdir. Yəni, qəsdən edir də bilir ki, yəni, bu doğru bir şey deyil. Buna rəhmən qəsdən elədiyi üçün mən fikirləşmirəm ki, kimiz ondan oturub danışmağı ki, bax, belə edirsən, belə olur falan filan demək, bir şey eləyə bilər. Nəyə düşünmürəm, nə yalan. Deyirsən, çıxartmıyor tarif sözünü. Bəli. Oldu. Təşəkkürlər, qızım. Başqa sözün yoxdursa, yekunlaşdıraq söhbətimizi. Başqa sözüm. İndi biz problemə çağrı olaraq nə dedik, baba? Biz problemin əvvələ adını qoyduq ki, adamların laqeydliyinin səbəbi bizim, belə deyək də, insanların biganəlik kimi, laqeydlik kimi, qorxaqlıq kimi, daha çox ayabı millət qorxaqca deyirlərə. Onun səbəbi əslində baxsan, xalqın nə qorxaqlığıdır, nə biganəliyidir, nə ətalətidir və s. Bu, obyektiv bir qanuna uyğunluqdur. Bunun da adı məsuliyyətin diffuziyasıdır. Toplumlar
çoxluq bir yerdə olanda özü belə aparır. Bu Allah Taala tərəfindən bəşərin canlıların bətninə qoyduğu bir xüsusiyyətdir. Bu obyektiv qanuna uyğunluqdur. Sadəcə olaraq biz bunu bilməliyik ki, bu obyektiv qanuna uyğunluğun yaratdığı və bizə ətalət, qorxaqlıq, yaltaqlıq nə kimi görsənən bu hal aradan qaldırmağın subyektiv yollarını tapaq. Bugünkü söhbətimizin məqsədi budur ki, sənin sinifindəki 29 uşağın, mənim yaşadığım bu binada 60 ailənin və yaxud da bütün cəmiyyətimizdə 10 milyonlu bir xalqın həyatı cəhənnəmə dönsə də baş verənlərin laqeyd qalmasının səbəbi xalqın qorxaqlığı deyil, xalqın laqeydliyi deyil, hamı narazıdır. Sadəcə olaraq, bizdən asılı olmayaraq, cəmiyyətdə, həyatda Allahın qoyduğu bir obyektiv qanuna uyğunluq var. Onun adı məsuliyyətin diffuziyasıdır. Bunu sosial psixoloji öyrənir. Bunu alimlər öyrənir ki, toplum, fərd, toplum birisi də özünü belə aparır. Cəmiyyəti hərəkət gətirmək üçün nə etmək lazımdır? Hə, ara düşünəcəyik. Buyur. Birincisi, hər problemə təkilmişsən kimi yanaşırsan. Ay, sağ ol. Topa heç kimi atmırsan. İkincisi, odur ki, insanları fəallaşdırmaq üçün təşkilatlandırmalısan. Təşkilatlandırmalısan, bəli. Təşkilatlandırmanı başlamalısan kiçik qruplar halından, ayrı-ayrı sosial qruplar halından və belə-belə təşkilatı səviyyəni genişləndirməlisən ki, insanlar o biz deyəni fərd olaraq başa düşsünlər ki, heç kəsə arxayın olunma, heç kəsə gözləmə. Bəli, ən əsas da bu düşüncədir ki, mən nəticəsi hər nə olur, mənim etirazımın nəticəsi hər nə olursa olsun, ən azından mən insanlığımı göstərdim. Çünki məncə etiraz eləmək İnsan olmağın yəni ən mühüm əlamətlərindən birisidir. Nəticəsi hər nə olursa olsun, nə bilim axı, hər nə olsun, mən orada bir insanlığımı göstərdim, etiraz elədim. Nə bilim, məktəbdən qovurdum, içi aldım, yaxud başqa bir şey oldu. Bu, heç bir önəm yoxdur. Əsas üçün, mən orada bir insan kimi etiraz elədim. Və hətta mən bilirsən, nə fikirləşirdim. Bilirəm, bəlkə bu düzgün düşüncə deyil, həm ki, fikirləşirdim ki, məsəl üçün deyən ki, bir uşaq, yəni də məktəbdə misal götürəcəm, haqsızlıq olursa, məsələn, təhqir olunursa, ona cavab verə bilmir, tamam, başa düşdüm, cavab verə bilmədi, qorxdu, çəkindi, yaxud dondu, şok oldu, cavab verə bilmədi. Otursun, ağlasın. Ən azından otursun, ağlasın ki, bilək ki, bu da bir insan deyəniz, bu sənə təsir eləyir, sən bir insan olaraq. Bunu bildirməlisən ki, yəni, bu insanlıq da bilək, otursun, ağlasın, cəhənnəm, ağlanır, otursun, bir cəhənnəm, yol çəksin, bir fikir eləsin. O insanlığı, yəni, bir yerdən sən göstərməlisən də, o veçsizlik məni dəli eləyir də. Yəni, məncə, bir uşaq əl açıdı, dəstər hamısı, beşi, yaxşı oxuyur, bundur, gedir, bunun heç bir nəmi yoxdur. Əgər sən bir insan kimi etiraz eləməyi, haqqını müdafiə eləməyi bilmirsənsə, sən bir ölkə üçün, yəni gələcək üçün heç də bəd eləmirsən. Mən belə düşünürəm və fikirləşirəm ki, yəni dediyim ki, nəticəsi nə olursa olsun, ən azından insan olduğumu sübut edəndə, yəni mən şəxsiyyətsizəmsə əgər, mənim əgər şəxsiyyətim yoxdursa, gələn-gədə mənə belə vurulur keçirsə və mən buna heç bir reaksiya vermirəmsə, mənə nə azadlıq, nə alacağım beş, nə alacağım tərif, nə bunlar heç bir mənim üçün əhəmiyyətli deyil. Əsas birinci insan olmaqdır və bunun üçün də sən haqsızlıq görəndə mütləq ona qarşı özünü müdafiə eləməlisən. Müdafiə də edə bilmirsənsə, veçsizlik çox səhv bir şeydir. Ən azından həqiqətən deyirəm, ən azda bir otur ağlada, yəni bilək ki, sən insansan da necə bu qədər veçsiz ola bilərsən. Və ondan da başqa, uşaqlar bir də şey anlamırlar ki, məsəl üçün, dəyənci sinifdə kimsə təhqir olunur. Məcazi məndə deyirəm, o təhqir olunan uşaq qayıdıb həmin müəlliməni məsələn söylsə, o müəllimənin sabah ürəyin nərmini də təhqir eləmək istəyəndə deyəcək ki, birdən nərmində həmin uşaq kimi tərbiyəsi çıxar ya da həmin uşaq kimi məni söyər. Onda qoy və sakit qalım da, nəsə deməyim. Uşaqlar ona görə də, yəni mənim kimisə haqsızlığına qarşı verəcəyim reaksiya, həmin insanın başqalarına qarşı haqsızlıq edib eləməməyində bir növü. Bəli, tamamdır.
Tamamen doğru. Onda belə elə da sənin bu dediklərindən belə bir dedikləri ümumiləşdirib belə bir nəticə gələ bilərək ki, məsuliyyətin diffuziyası qanunun əleyhinə biz məsuliyyətin, fərdi məsuliyyətin dərk edilməsi anlayışını ortağa gətirməliyik ki, çalışmalıyıq ki, bunun əksinə o baş verən o fərdin kütlə içərisində davranışını müəyyənləşdirən bu qanuna uyğunluq ki var, bunun acı nəticələrinin aradan qaldırılması üçün insanlar nəyə çalışmalıdırlar? Fərdin məsuliyyətini dərk etməyə çalışmaq lazımdır ki, hər bir fərd öz məsuliyyətini dərk edəsin. Anlasın ki, o başqalarından asılı olmayaraq, başqalarının mövqeyindən asılı olmayaraq məsuliyyət daşıyır. Bəli. Bunu insanlara açıqlasaq, məncə və sizin sinifinizdəki o 29 nəfərin sakitliyi nə də ki, bizim binadakı bu qədər ailənin laqeydliyi olmaz. Sağ Oldu. Öpürəm sənin qara gözlərindən gözəl balam. Həlalik. Əziz dostlar, deməli bu gün də biz nəvəm Nərminlə bir söhbətin axına gəldik, çatdıq. Xalqımızı ən çox narahat edən nədir bu gün? Ki, xalq niyə qalxmır? Niyə laqeyddir, nə bilim? Hətta bəziləri bir də uzağa gedir, bu xalq qorxaqdır, bu millətə görə dəyməz, bu xalqa görə dəyməz deyə belə pesimist ayvarıya düşürlər. Amma bugünkü söhbətimiz, 15 yaşlı mən nəvəmlə olan söhbətimiz bir daha sübut elədi ki, passiv xalq yoxdur, qorxaq xalq yoxdur, qorxaq toplum yoxdur. Sadəcə olaraq toplumun davranışlarının əsl səbəblərini dəqiq bilmək lazımdır ki, o vəziyyətdən çıxmağın yollarını düzgün tapaq. Çoxluğun özünə məxsus xüsusiyyəti var. Bu sosial psixologiya bunu öyrənib. Bunun adı məsuliyyətin diffuziyası adlanır. İnsanlar tək olanda bilirlər ki, 100% bu iş ondan asılıdır, bunu o eləməlidir. Çox olanda isə onun üzərindəki 100% bölünür adamların sayı qədər. 100 nəfər olsa, o hesab edəcək ki, onun cəmisi 1% burada məsuliyyəti var. Ona görə də dostlar, əziz vətənlər, düşünəndə mütləq çalışın, başa özünüzü inandırasınız ki, səndən başqa bu dünyada adam yoxdur. Mən əvvəllə də demişəm. Azərbaycanda baş verən hadisələr haqqında düşünəndə, reaksiya verəndə, hərəkət edəndə özünüzü inandırın ki, sizdən başqa kişi yoxdur Azərbaycanda. Bu problemi həll edəcək səndən başqa adam yoxdur. Sən başqalarını gözləməməlisən. Bunun üçün də nə edəcəyik? Deməli, kütləni prosesə qoşmaq üçün, bayaq Nəvəm Nərmin dediyi kimi də, kütlə o zaman kənardakı insanlar prosesə qoşulur ki, bir nəticə və müsbət hadisə görsün, hal görsün. Onda qoşulacaqlar. Görün Azərbaycan hakimiyyəti neynir? Tərtər işində bugünə qədər mindən nəzərə çəkmiş qoşulmuyor prosesə. Bilirsiniz niyə? Çünki o müsbət nəticəni hələ görmürlər. Bugünə qədər bayaqda olan nəticələri onlar müsbət kimi inanmırlar, qəbul eləmirlər. Laqeyd qalırlar. Və hakimiyyət o adamların qoşulmaması üçün bütün gücünü qoyubdur ki, müsbət nəticəni xalq görməsin. Müsbət nəticə olmasın. Ona görə generallar bugün həbs olunmur. Ona görə bugün cinayətkarlar hamısı azadda gəzirlər. Niyə? Çünki Xanlar Vəliyev kimi bir cinayətkarın vəzifədə qaldığını görən zərər çəkmişlər. Sizə danışarlar, inanarlar bu istintağı. Yox. Budur. Hakimiyyət cəmiyyəti idarə etmənin obyektiv qanunları öyrənə bilir. Biz müxalifət olaraq isə belə şeylərdən uzaq. Ona görə də mən xahiş edirəm, bu sahədə savad olan, bilgi soran insanlar öz bilgilərini cəmiyyətlə paylaşmaqdan çəkinməsinlər, tənbəllik eləməsinlər və paylaşsınlar lütfən. Sağ olun, gecəniz xeyirə qalsın. Biz nəvəmlə bir söhbətin də axırına sizinlə bir yerdə belə gəldik çatdıq. Allah xeyir eləsin. Təşəkkürlər.